Qızlar salam, ikinci növbə işə gələndə 10 manat pul gətirin. Bu Heydər Əliyevin yubileyi ilə əlaqədar olaraq divarda şəkillər asılacaqdı. O zakaz veriblər. Medsestralar hamısı 10 manatdan, sanitarkalar 5 manatdan, həkimlər də 20 manatdan. Eşitdiniz? Qızlar salam, necəsiz qızlar? Qızlar ses gəlibdi. 2 manatdan yığırıq. Bir-bir ötürər sizə mənə. Kim eşidibsə bir-birinə ötürsün də qızlar, bir-birinizə deyin. Həmişə Səbinə, Səbriyə tapşırırdım. İndi dayı onlar yoxdur. İndi Larisa xanım, zəhmət olmasa siz gəlirsiniz də gün orta. Siz təşkil edin, 2 manatdan yığın da mənə. 10 nəfər qızsız, 10 nəfər da ikinci növbənin qızları. Onlardan hərəniz 2 manatdan yığın, verin mənə, ötürün mənə. Hamı maaş alıbdır, yola vermək lazımdır qızlar. Qurtarmır da bu məsələlər.